Salam aleykum. Hardayam? Hökməli Qob yolundayam. Bir dənə Likoyla yola yaxın məsafədə, bir dənə kreditdən. 16 min ödəşdi, bir dənə şirin ev çıxıb. Həqiqətən ev çox gözəldir. Qiyməti hamısından gözəldir. Ördək. Baxın. Kansın yadı. Normal. Tam əşyalı da verilə bilər. Belənti də verilə bilər. Bak, bir dənə burada gəldi, bir dənə burada zalımız, ora yataq otağı idi. Biraz da suyun şotu nə qədər var? Qazın şotu, işığın şotu, sənədləri qaydasında 16 min iki ödənişlər ümumi qiyməti bir neçədir? Deyəcəm. Səbirli olun. Burada da gəldi, bir dənə burada mətbəxdir. Bak, burada ayrıca oturmağa yeri də var. Burada ayrıca akurat mətbəx və belə yığılı. Təmiz səliqəli evdir. Al, bugün köç, yaşa evdir. Qiyməti də normaldır. 16 min iki ödənişlər ümumi qiyməti 22.500 manata düşür. Nağd eləsin ama indirim var evin üstündə. Həyətidən də tanış olaq. Normal yola yaxın məsafədədir. Əsas odur kommunalları hamısı var. Şotiklərinə qədər var. Suyun şotikinə qədər yan evdə var. Orada gəldi hamam sanız evdə. O da tam təmirdir. Hazır oturub durmağa normal yeri. Bura balkon kimi artırması da var. Ayqa saxlayın yoluna qoyaq. Yəni qiymətinə görə gözəl variantdır. Qalası da ev deyil. Sağ olun.